Mən Musayev Murad Rızaoğlu, Mingəçevir şəhər sakiniyim, mən orada qeyd etdim. Ağdaşlıqın Qaradağ kəndində anam yaşayır. Ağdaşlıqın Qaradağ kəndində bacım oğlu və bacım qızı təhsil alır. Mən belə özüm, yəni çalışıram ki, sosial şəbəkələrdə və yaxud da ümumi sosial aktiv bir insan kimi fəaliyyət göstərim. Deməli, bir gün bacım qızı evə gəldi, dedi ki, bəs 3 manat pul yığırlar bizə, şey aparırlar, sınaq imtihanına. Mən dedim ki, yəni, neynirsən gedib, yəni bu sınaq imtihanını məktəbdə də keçirdə bilərlər, belə filan, yəni müəllimləri keçirsin, nəyə qadirsizsə, onu sizə desinlər. Nəsə, dedilər ki, yox, gedək, yaxşı, gedək, 6 manat, hər uşağa 3 manat verildi. Uşaqlar getdi kursa, şeyə, sınaq imtihanına və həmən günü, ayın 27-ci günü, səhv etmirəmsə, may ayın 27-ci günü sınaq imtihanından qayıdıb gəlində, gəldim əlində bir jurnal var. Aldım belə jurnala baxanda gördüm ki, dilək hazırlıq kurslarının jurnalıdır. Dilək hazırlıq kurslarında nəzərə çatırım ki, Ağdaşların təhsil şöbəsinin müdürü Hürü Əliyevanın oğlu Rəhman Cəfərliyə məxsusdur. Və mən belə deyək, bizim bir qohum var, 7 nömrəli məktəbdə belə deyək, təhsil alır Ağdaşların 7 nömrəli orta məktəbdə. Mən bacım qızla danışan vaxtı qayıt ki, bəs qohumumuzun adını çəkdi ki, dayı, filankəsin oxuduğu məktəbdə biz sınaq imtihanı eləyək. Dedim kimin? Dedi ki, bəs filankəsin da 7 nömrəli məktəbdə Ağdaşların rayonu belə deyək, rayon 7 nömrəli orta məktəbində Nərman müəllimin rəhbəri etdiyi məktəbdə bizi sınaq imtihanı etdilər. Bax, buradan mən Azərbaycan Respublikasının prezident olsun, vice prezident Mehriban xanım olsun, daxili işlər nazirimiz olsun, belə deyək, dövlət təhsilatı xidmətinin rəhbəri Mədəd Quliyev olsun, yeni təhsil nazirimiz olsun. Nə bilim, bilirsiniz nətərdir? Bu adam, bu Hürü Əliyeva öz başına adamdır. Yəni, mən bunun belə bir haqsızlıqların olduğunu bilib, mən öz hesabımda belə bir paylaşım etdim ki, Ağdaş rayonunda, yəni belə başa düşürdüm. Mən ətraflı lazım olacaq ikinci müsahibəyə verəcəm bu haqda, bu şəxs haqqında ki, bu qadın bu xanım yox, xanımı qoy qırağa, xanımlıq da ölür. O xanımlıqdan çıxıbdır. Yəni ki, bu qadın nə işlərlə məşğuldur Ağdaş rayonunda? Deməli, mən Rəhman jurnalın, dilək kurslarına məxsus olan jurnalın şəklini çəkdim. Öz profil hesabımda da, belə deyək, sosial şəbəkə hesabımda paylaşdım ki, Ağdaşların təhsil şöbəsinin müdürü, yəni basqılar, nəyə görə eminə Ağdaşların Qaradağı kəndindən, nəyə görə, bax, orada başqa bir hazırlıq kurslar var, niyə ora yox, mərs dilək kursuna göndərir. Çünki həmən dilək kursunun rəhbərinin, Rəhman Cəfərlinin anası Ağdaşların təhsil şöbəsinin müdürüdür və xüsusi tapşırıqla. Belə deyək, şifahil olaraq xüsusi tapşırıqla məndə olan məlumatda deyirlər ki, yəni Hürü müəllimə tapşırıq ki, ayda bu qədər uşaq göndərməlisiniz sınaq imtihanlarına. Yəni əlində olan vəzifə səlahiyyətlərindən cənab prokuror, dövlət təhsilat xidmətinin rəhbəri, baxın, əlində olan bütün səlahiyyətlərdən istifadə edir. Hətta Aynur xanım var, Ağdaşların icra hakimiyyətinin səhv etməmsə ictimai siyasi məsələlər şöbə müdürüdür. Hürü Əliyevan ürəyi oradadır, o yerdədir ki, Aynur xanımı orada danışdı, bunun yerinə keçsin. Bu da məndə olan bir məlumatdır, mən də onu biləm. Kimlərlə bir dəqiqə nə işlər görür icra hakimiyyətinin daxilində. Yəni, mən sizə demək istəyirəm, aha, belə deyək. Mənim bu paylaşımdan sonra Ağdaşların təhsil şöbəsinin müdürünün oğlu və dilək kurslarının rəhbəri Rəhman Cəfərli mənə öz nömrəsi ilə, yəni nömrəni, bax, yəqin ki, mən bu danışan zaman həmən screenshotlar getsək deyifirə. Yəni, burada da yəni, təhqir edici, şərəf ləyaqəti alçaldıcı və gör bu adamın, bu uşağın, gör harınlamışlığına bax ki, məmur oğlunun. Gör nə qədər harınlayıbdır bu, nə qədər, belə deyək, ölkə başçısının sözü olmasın, nə qədər qudurubdur məmur evlatları ki, sən məni öldürməklə, yəni hədələyib, məni öldürmək nədir, qarnına bıçağı soxaram, ölənə kimi sənin yanında gözləyərəm, gedərəm, nə bilim, mən polisə təslim olaram, zəbilim. Gör nə qədər qudurubdur, gör nə qədər, nəyə arxeyindir bu, gör kimə arxeyindir, nəyə qanunlarımızı taftalayır bu, bilə-bilə ki, yəni, hələ onu da mən sizə deyim ki, yəni, Rəhman Cəfərli Ağdaşların təhsilində, Ağdaşların, ümumiyyətcə, Azərbaycan Respublikasının təhsil sistemində təhsil ala bilməyib, Gürcüstanda ili 800 manata gedib təhsil alan adamdır. Yəni, təhsili olmayan adam, indi burada da görəcəksiniz, yəqin screenshotları göstərəcəklər, verəcəklər efirə ki, yəni bu screenshotları, bu söyüşləri söyən şəxs, altalızlı sözləri danışan şəxs nətər rəhbər ola bilər, nətər təhsil verə bilər, nətər kurs rəhbər ola bilər, mən uçatmır.
ki, yəni ki, bu adamın özünə təhsil ehtiyacı var. Bu adam danışığını bilmir, yerişini bilmir, hərəkətini bilmir. Rentakardan gündə bir dənə maşın orada. Hardan gəlir bu pul? Mən deyim, nardan gəlir? Anası. Hər iki aydan Ağdaşlarında məktəblərdə müəllimlər bap buradadılar Hürəliyevanın əlindən. Tamamilə. Mən bunu səmimi deyirəm. Mən olan şikayətlər, mənə yazılan mesajlardan, mən ki, iki aydan bir təhsil naziri, təzə təhsil naziri gəlir. Sən bunun təhsil nazirinə bax. İki aydan bir yoxlama göndərirlər. Yoxlama ilə əlbirdilər. Gəlirlər bütün müəllimlərdə. Çatan kimi də deyir ki, müəllimlərin xadimələrdən 50 manat. Özə maaşı gözdə yox ha. 100 manatı qoy bura. Müəllimələrdən 100 manat pul yığırlar. Xadimələrdən də 50 manat. Yəni təxmin mən hesabladım. 500 işçi nəzərdə tutdum. Onun 100-ünü saymadım ki, mərd olar, sözünü deyən ola, pulun verməz. 400 nəfəri minimum 50 manatdan hesablayın 20 min pul eləyir. Bunda Ağdaşların icra hakimiyyəti Tofiq İbrahimovun xəbər var. Ağdaşların, mənə başa düşürəm ki, hüquq mühafizə orqanlarının xəbəri var. Çünki belə olmasaydı, Ağdaşların polis şöbəsinin baş müstəndiqi Azad məni çağırıb otağına hədələməzdi. Çünki məni ölümlə hədələyəndən sonra, mən Rəhman Cəfərli haqqında çox sağ olsunlar, xətrim istəyən sayt rəhbərlərinə xahiş etdim. Başda kriminal az Anar Məmmədov olmaqla, Kanal 10 olmaqla, sonra reportyor informasiya portalı olmaqla. Yəni mən bunlar bir çoxunda mən haqqımda məlumat getdi ki, yəni məmur oğlu belə deyək, jurnalisti ölümlə hədələdi və bundan sonra Ağdaşların polis şöbəsinin baş müstəntiqi Azad məni öz otağına çağıraraq, axırı 2555 nömrəsində mən otağına çağıraraq, get saytlara təksib verdir və sonradan bir 10-15 dəqiqə içində mən polis şöbəsində daxil olan vaxtı fikrini dəyişib, get ümumiyyətcə yazıları sildir dedi. Yəni bu, mən başa düşürəm ki, yəni bu oradan yığılan rüşvətlərdən hər birinin payı var. Yəni Ağdaşa və Ağdaşlara yazdığım gəlir səmimi qəlbdən. Çünki nəyə görə? Ağdaşların Heydər Əliyev prospekti olsun, Ağdaşların mərkəz küçəsi olsun, it tavrındadır. Prospektin başında Heydər Əliyev anım günün keçirdilər. Heydər Əliyevin adına olan küçə pis vəziyyətdə, antisanitar it tavrında. İndi güya ki, rayonu düzəldirlər, qaş düzəldirlər, göz çıxardır. Özlərinin xəbəri yoxdur. Şikayət dalından internet yox, işıq yox. Yəni belə. Yəni mən nə demək istəyirəm? Ağdaşlarında Hürri Əliyeva çox yekə-yekə gedir və onun da belə deyək, harınlamış, qudurmuş oğlu, yəni kimisə ölümlə hədələmək. Yəni mən yenə deyirəm, mən bu vaxtda şikayət eləmişəm və mən Ağdaşlarına ayaq basmayacağam. Səmimi deyirəm, mən Ağdaşlarına ayaq basmayacağam. Çünki belə deyək də, bizim yəni bu Qarabağ zonasından olan qaçqınlarımız, yəni ata-ana üzünə həsrətdilər, yəni rəhmətə gedəni gedib, itkin düşən düşüb, ölüsünə, dirisinə həsrət qalanlar var. Mən də Ağdaşa yəni getməyimə şərait yaratmalar. Mən əminəm ki, Murad çatan kimi Ağdaşların polis şöbəsi mən nə yollanca olsa içəri salmağa çalışacaqdı və Azad baş müstəndiqdən söhbət gedir. Yəni mən elə bilirəm ki, yəni o nəsə eləyəcək mənə. Çünki əminəm mənə gələn zənglərdən, mənə yazılan mesajlardan ki, yəni Murad ehtiyatlı ol, bəs filan kəs səni izah düşüb, zabilə filan. Yəni konkret olaraq mənim qaçqınlarımı qoğandan Azad müəllim də yox, müəllim də lazımdır. Ağdaşların polis idarəsinin baş müstəntiqin heç bir fərqini görmürəm. Yəni yəqin ki, nə demək istədim başa düşdünüz. Yəni bilirsiniz nətəri? Mən yəni baxın. Görürsüz bunu? Bax bir dəfə ölümümə qəsd etmişəm. Bax. Yəni qohum əqrabalar yəni belə nətər deyim? Yəni sağ olsunlar, əziyyət çəkdilər mənim üçün. Mən yəni çatdırdılar xəstəxanaya Azad belə falan. Yəni mənim üçün problem də ölür. Bir can da ölür, bir can boşdur, mud Allaha. Ya mən Azaddan qorxmuram, ya Tofiq İbrahimovdan qorxmuram, ya Hürri Əliyevasından qorxmuram. Ya nə bilim, heç kimdən qorxmuram mən. Həqiqətən qorxmuram. Gedin əlinizdən gələni, o köhnə kisən sonra 5 qaba çəkin. Nə eləyirsiniz eləyin. Amma mən bildiyimi eləyəcəm. Sizin nə qədər ki Ağdaşlarında öz başınalığınız, Ağdaşlarında rüşvətxor, bağçalara 50 manatdan uşaq yığırlar, məktəblərə diplomu pulla satırlar. 200 manata Hürri Əliyeva mən qohumumdandır, 200 manata diplom satmağa hazırlaşırdı. Hürri Əliyeva, özəyi yığıl. Ged oğlu da bağla ayağa, otur orada. Ağlı başa çaşdırma. Demək ki, ay mənim pulum var. Sən pulundan eləyə bilərsən. Kimisə Azad kimlərini satın ala bilərsən sən. Məni yox. Özəyə yaxşı bax.